Salam. Video yalnız bir nəfər üçün nəzərdə tutulub. Qədir, göndərdiyin hədiyyəyə görə uşaqlar üçün çox sağ ol, minnətdaram. Getdim poçtdan götürdüm. Həm göndərdiyin plataya görə, həm bunu göndərmək üçün çəkdiyin xərcə görə minnətdarlığımı bildirirəm. Çalışacağam ki, uşaqlar bundan səmərəli istifadə etsinlər. Uşaqlar, Qədir dayıya sağ ol deyin. Qədir dayı, bizə plata göndərdiyin üçün sağ ol. Qədir dayı, sağ ol ki, bizə hədiyə göndərmişsən. Bəli, Allah sizinkiləri də qorusun, əməl salih qullardan olsunlar, həmişə sizi sevindirsinlər, çox sağ olun.